Bizim dostlara ehtiyacımız var. Dostları olmayan adam bədbaxtdır deyirdi Konfutsi. Onun ürəyində heç nə yoxdur ki, onun dostları yoxdur. Təsəvvür edirsiniz. Adamın cibində pulu olanda dırnaq arasında dostları çox olur. Okay. Çünki bir şey var da səndə. Amma həqiqi dostlar sənin ürəyində bir şey olanda yaranır. Və əgər sənin dostların yoxdursa, otur ağla gidan. Sənin ürəyində bir şey yoxdur ki, sənin dostların yoxdur. Okay. Hə, ona görə də Bir qalıcıq daha qoydum. Çox yaxşı dostlarım var. ona, Ən azından o da güvən. sosiallaşmadır və dost onun üçündür ki, səni xeyli dərəcədə müdaxilə eləyə bilsin. Onun sərhədləri Onun sərhədi olmur. Hə. Doğru. Sərhəd qoyduğun adam özgə adamdır. Qohumlardan da sərhəd qoya bilirsən. Dost soruşa bilər ki, bir yemək yemisən. Evdə pulun var. Gələn həftəyə pulun var. Bu qədər ailəm və qərarlarımla bağlı rahat-rahat fikir bildirə bilir. Dərman ala bilirsən. Hə. Uşağa ayaqqabı ala bilirsən. Bunu dost soruşa bilər. Doğrudur. Hə, və adam istəyir ki, belə soruşan dostlar